Tabii. Yaralıdır. O da yaralıdır. O da ölür. Mahmur ölür. Ana ölür. Can verir ya. Bu gelesem. Bu gelesem. Osta bu gelesem. Görmüşəm, özüm çıxarmışam burdan. Bu duzluğuna görə də yaxınlaşa bilmirəm, əl vura bilmirəm. Ya bilmə, keçdikləri, dedim, zədələyib, yəni bu yüngüldür. Quyruğundadır zədəsi. Zədəsi o heyvanın quyruğundadır. Quyruğundan dişləyib, qopardı. Hələ dədə üzr istəyirəm. Mən Əliyev Elgün. İmişli rayonun Yalavac kəndinin sakiniyəm. Xırda fermirəm. Gördüyünüz kimi bu heyvanlar, yəni bununla təsərrüfatımıza ikinci, üçüncü hücumdur. Yəni əvvəl itkimiz az idi, 1-2 heyvan idi. Bu günləri sabah-sabah saat arası 4-5 radələrində yəni heyvana gəldim, itlərin, qapıdakı itlərin səsinə çığırtısan heyvana gəldim ki, heyvanın qəhərlə yəni bağlı ola-ola. 5-6 itdi, quduzlaşmış itlər hücum eləyib heyvanlara. Heyvanları əlindən aldım. Yəni canavardır, quduzlaşmış itlərdir. Bunlar cütləşirlər, kəndə hücumlar eləyirlər. Bundan bir neçə dəfədir ki, belə hücumlar olur. Quduzlaşmış itlər hətta otlaq sahəsində də heyvanlara hücum eləyirlər. Mənim təsərrüfatım 11 baş heyvanımı burada hal-hazırda öldürüb, 15 başa kimdə yüngül yaraları var. Yəni, başqa bir fermerlərində dediklərinə görə maraqlanmışıq ki, yəni bu formada ölüm, yəni canavarın aiddir də, yəni çəkə də bilərsiniz, hamısı boynundan tutub qırılıb boynu heyvanların. Yəni bu forma ölüm canavar, yəni dəfələrlə də deyiblər ki, canavarlar quduzlaşmış itlərlə gəlir, tək bizim kətdə yox. Yəni başqa kətdə, başqa təsərrüfatlarda da bu olub. Yəni canavar quduzlaşmış itə qoşulur, cütləşirlər. Yəni başqa zonalarda Əlqullar kəndidir, Əlpənahlı kəndidir, Sarxanlı kəndidir. Yəni hamı bunlar şikayətlənir ki, it canavarla gəzir, quduzlaşmış itlər canavarla gəzir, kəndə belə hücumlar olur. Yəni xırda fermerə, xırda təsərrüfatda yəni əlində aciz qalıb. Hətta mən bayaq bu hadisədən sonra heyvanları otlaq sahəsinə aparanda həmin itlər yolda özümə hücum elədi. Yəni özümə hücum elədi, özümü müdafiə eləyə bildim. Yəni bu sahibsiz itlərə icazə verilmir vurulmağa ki, iti vurmaq qadağandır. Bəli, biz də heyvanların öldürməyin əleyhinəyik. Ki yəni öldürülməsin, yaxşı bir tədbir görsün, bu itlər tutulsun mu, hansısa bir adiyyatı bir orqana təhvil verilsin. Yaxşı demirik ki, öldürülsün. Yaxşı deyir, öldürməyin, gəlib bir tədbir də görmürlər. Yaxşı biz də öldürmürük, bizə də belə ziyanlıq verir. Nə də baxan yoxdur. Deyir, bir dənə elə hara şikayət eləyirik, deyir, iti vurmaq qadağandır. Yaxşı, qadağandır, özümüzə də icazə vermirlər ki, bu iti öldürək. Vurmaq qadağandırsa, adiyyatı bir qurum, adiyyatı bir orqanlar, bir tədbir görsün. Tədbir görməlidir ki, bu iti gəlsinlər, yığışdırsınlar. Yaxşı ki, biz də kömək eləyəyim ki, harası bir itin tutulmağında mı, nəsə kömək eləyə, adiyyatı bir yerə ünvana göndərsin. 40 dənə, 30 dənə, 50 dənə itdir. Birdən təsərrüfata hücum eləyir, yaxşı, heyvandan qurtardıq deyək ki, heyvan da öldü, şükür Allaha ki, yəni heyvanla qurtardı. Yaxşı bir körpə uşaqları bu dişləsə, bu hansısa bir uşaqda bir fəlakət olsa, kiminsə uşağını öldürsə, bu yaxşıma kim cavab verəcək?
Yani bu məsuliyyəti kim daşıyır? Bizə yani bir adam bir demir ki, məsuliyyəti falan idarə daşıyır, falan müəssisə daşıyır, falan nazirlik daşıyır ki, yani biz de həmin adamı kimə deyirik? Deyir iti vurmaq qadağandır. Bir kəlmə o sözü deyirlər və salam. Yaxşı it, mən də deyirəm ki, yaxşı iti vurmayaq. Bəs niyə niyə? İti vurmayaq heyvanımız tələf olur. Özümüzə cumurlar, özümüzü yeyirlər. Dəfələrlə özümə hücum eləyiblər. Otlaq sahəsində dəfələrlə 5-6 baş hansısa 2 il, 3 il ərzində 5-6 baş heyvanını ayrı-ayrı vaxtlarda 2 dənə, yəni mən gedib itin əlindən alana qədər it qoyunları, sahibsiz itlər qoyunları cumur. Hətta özümə də hücum eləyiblər. Özümü yani müdafiə eləmişəm. Özümə də hücum eləyiblər. Belə olmaz. Yaxşı biz dövlətdən kömək istəyirik.